Respublikaçılar partiyasından prezidentliyə namizəd Donald Trump Libertarian partiyasının tədbirində çıxış edib. Ağ evin keçmiş rəhbəri çıxışı zamanı namizədliyini dəstəkləməyə çağırıb, buna cavab olaraq tədbirin iştirakçıları onu fitə basıb. Qeyd edək ki, 2020-ci il Amerika Birləşmiş Ştatları seçkilərində Libertarian partiyası 1,8 milyon səs toplayıb. Hazırki seçkilərdə Donald Trump və Joe Biden arasındakı fərq sadəcə 10 minlərlə ölçülür. Buna görə də Libertarian partiyasını dəstəkləyənlərin səsi Donald Trump üçün vacibdir. Well, thank you very much, everybody, and thank you, Angela, for that introduction. And I am truly honored to